Axşamınız xeyir olsun. STV Xəbərin şənbə buraxılışını təqdim edirik. Beləliklə, bugün bizi izləsəniz bel ağrılarından, ayaqqabılardan, daha sonra ginekoloji problemlərdən və süni gelin fəsadlarından xəbərdar olacaqsınız. Gündəlik həyat keyfiyyətini aşağı salan sağlamlıq problemlərindən biri də, elə bəlkə də ən əsası bel ağrılarıdır. Bu ağrılar çox vaxt ağır əşyə qaldırarkən gərginlik vaxtı, zədə və ya ani hərəkətlər zamanı baş verir. Bel ağrıları onurğa beyni xərçənginin yırtıq və ya disk yırtığı kimi müəyyən xəstəliklərini nəticəsi ola bilər. Odur ki, bu ağrıları barmaq arası baxaraq sıradan çıxarmaq olmaz. Bu zaman mütləq həkim müayinəsi vacibdir. Yaşam tərzi bel ağrısının səbəbləri arasında önəmli bir yerdə dayanır. Uzun müddət kompüter qabağında çalışmaq, yanlış oturuş tərzi, qidalanma vərdişi və ya həddindən çox küləhli soyuq havalarda zaman keçirmək bel ağrısının əsas səbəblərindən biridir. Həmçinin artıq çəki, qorxu, psixoloji gərginlik bel ağrısına gətirib çıxarır. Xəstəliyin əlamətləri sırasında hərarətin itməsi, ayaqlarda uyuşma, döş qəfəsində ağrı göstərilir. Həkim, fizioterapevt Nərmin Məmmədli STV xəbəri açıqlamasında bildirir ki, xəstəliyin müalicəsində manual terapiyadan istifadə etməklə bel ağrılarını aradan qaldırmaq mümkündür. Beldə hər hansı bir protruziya ola bilər, disk yırtığı ola bilər, fəqərə sürüşməsi ola bilər ki, bu siniri sıxaraqdan, yaxud da sıxmasa da belə beldə ağrılara gətirib çıxara bilər, yaxud da hər hansı bir məsələ ağır götürüb, hər hansı soyuq olub, kondisionerdən və s. səbəblərdən təkcə əzələlərdə spazm ola bilər ki, bu da bel tutulub ağrı verə bilər. Yəni, beldə ağrı varsa, deyə bilmərik ki, altında ciddi səbəb yatır, amma dediyim səbəblərdən də yarana bilər. Onun da müalicəsində biz xüsusi yəni, manual terapiyalardan, səbəbdən asılı olaraq fizioterapiyalardan, yaxud da dərman müalicəsindən istifadə edərək yəni, köməkli göstərə bilərik. Xəstəliyin müalicəsində yaşam tərzini dəyişdirməklə ağrını azaltmaq, həmçinin dərman qəbulu və ya dərmansız da müalicə etmək mümkündür. Dərmansız müalicə zamanı isə əsasən idman hərəkətləri ilə pasiyentin yaşına və fiziki vəziyyətinə uyğun olaraq yürüyüş, velosipeddən istifadə, üzmə tövsiyə edilə bilər ki, xroniki ağrı çəkən pasiyentlərdə bu metodlar fərqlidir. Bel ağrılarının biz adətən kəskin dövrdə çox da idman hərəkətləri məsləhət görmürük. Çünki biz bilmirik ki, həmin bu bel ağrısının səbəbi nədir? Bel tutulmasının səbəbi nədir? Yəni, olunacaq yanlış idmanlar yəni bu prosesi daha da kəskinləşdirə bilir, gərginləşdirə bilir. Yəni, öncə xəstəni biz müayinə edərik, onun səbəbini araşdırarıq. Əgər onurğada ciddi problem yoxdursa, yəni müəyyən idman hərəkətləri ilə, müəyyən gərmə hərəkətləri ilə xəstədə ağrını götürə bilərik. Qeyd edək ki, bel ağrısı önəmli bir xəstəliyin əzələ zədələnməsi ilə yanaşı, öt kisəsi, boyun və bel yırtıqları, ürək, böyrək, ağciyər kimi orqan xəstəliklərinin simptomu da ola bilər. Şahnur Qasımova, Rasim Bəhrami, STV Xəbər. Qadınlar gözəl və zərif görünmək üçün hər vasitədən istifadə edirlər. Bu, onların yaradılışlarındandır. Gözəllik və zərafət aşiqləri bu yolda ayaqlarına belə zərər verməkdən çəkinmirlər. Xüsusilə, məclislərdə kim daha hündür diktabanlarda daha cəsarətli yeriyə və rəqs eləyə bilər deyə sanki yarış gedir. Sonra da o məclisdən qayıdanda ağrıyan ayaqlara qulluq başlayır. Uzun sözün qısası sizə də aydın olduğu kimi diktabanlardan və onların orqanizmə vurduğu zərərlərdən danışacağıq. Bir çox qadın gözəl görünmək üçün diktaban ayaqqabı geyinir. Çünki qadınlar diktaban ayaqqabılarda daha inamlı və cəsarətli olduqlarını düşünürlər. Lakin diktaban ayaqqabılar təkcə qadınların ayaqlarında deyil, həm də bədənlərində bir çox narahatlıqlara səbəb olur. Nəzərə alsaq ki, məktəbli qızlar arasında da diktabanlara müraciət edənlər az deyil, o zaman narahat olmaqda fayda var. Mütəxəssislər bildirirlər ki, hündürdaban ayaqqabılar bel ağrılarına və bir sıra problemlərin yaranmasına gətirib çıxarır. Belə ki, hündürdaban ayaqqabıda gəzərkən istər-istəməz önə doğru əyilməklə diz, ayaq və bel ağrılarına səbəb oluruq. Bəzi əzəllərin daha fəal, bəzilərinin isə pasiv olması nəticəsində fiziki görkəmimizdə də xoşa gəlməz dəyişikliklər yaranır. Əlbəttə ki, bilmək lazımdır ki, ayağın normal bir tağı var, ayağın normal bir bucağı var və biz bu bucaq üzərində hərəkət edirik. Bu bucaq nəyə görə lazımdır? Bu bucaq, yəni biz ayağımızı yerə qoyarkən yükün dağılımına, normal dağılımına kömək edir və təbii ki, oynağın birinə çox, birinə az yük düşməsinin qarşısını alır. Bəs hündürdaban ayaqqabı geydiyimiz zaman nə olur? Bu zamanda ayağın ön hissəsində, pəncə hissəsində yük daha çox düşür.
və yük dağılımı pozulur. Bu zaman o oynaqlarda, barmaqların təşkil edən oynaqlarda, özəlliklə də birinci barmağı təşkil edən oynaqlarda artroz xəstəliyi əmələ gələ bilir. Və da ayağın orta hissəsinin oynaqlarında artroz xəstəliyi əmələ gəlir. Bunlar da özünü necə bürüzə bilir? Birinci növbədə ağrı ilə, şişliklə, sonrasında isə üzərinə bastığı zaman xəstənin üzərinə basamaması, ondan sonra normal ayaqqabı geysə belə onun üzərində yük verəməməsi kimi simptomlarla təzahür edir. Mütəxəssislər bildirirlər ki, yanlış ayaqqabı seçimi dırnağın ətə batması, ayaq göbələyi və bu kimi digər problemlər yaratmaqla yanaşı tez yorulmağımıza da səbəb olur. Dihtaban ayaqqabı geyindikdə balans problemi yaranır ki, bu da ayaq biləyində burxulmalar və zədələnmələrlə nəticələnə bilər. Dihtaban ayaqqabı geyinərkən ən çox gərilən nahiyə baldırlardır. Ayaqqabılar çıxarılsa belə baldırdakı ağrı və gərginlik uzun müddət keçməyə bilər. Məsləhət görmürük çox dihtaban ayaqqabı geyinməyi. Və ümumiyyətlə də bu günümüzdə artıq hər yerin betonlaşması ilə əlaqədar, beton üzərində, daşın üzərində yeriməmizlə əlaqədar məsləhət görürük ki, insanlar günlük həyatında altı qalın idman ayaqqabısından istifadə eləsinlər ki, amortizasiyası yaxşı olsun və ayağın yükü, yük ilətimi normal qaydada təmin edilsin. Daban hündürlüyünə görə təzyiq barmaqlara qədər enir. Barmaqlarda əzilmə və dırnaqlarda batma hissi yaranır. Daimi təzyiq altında dırnaqların zədələnməsi barmaqları da zədələyir. Dırnaq batması yaşandıqda ayaqqabı geyinməkdə əzaba çevrilir. Dihtaban ayaqqabılar zamanla ayaq damarlarının tıxanmasına səbəb ola bilər. Bu, varikozun əmələ gəlməsini sürətləndirir. Ayaqlardakı damarlar qabarıq formaya düşə və arzu olunmaz bir görünüş yarada bilər. Şahnur Qasımova, STV xəbər. Uşaqlar bizim gələcəyimizdir. Bu gələcəyin sağlam və yaxud da xəstə olması da elə biz valideynlərin əlindədir. Bununla yanaşı doğru həkim seçimi mütləqdir. Pediatrlardan danışacağıq. Pediatrlar bizim övladlarımızın ikinci valideynləridir desəm yəqin ki, yanılmaram. Uşaqlar bizim gələcəyimizdir. Gələcəyimizi nə cür tərbiyə edəcəksə, ölkəmizin, millətimizin, dövlətimizin sabahı bundan asılı olacaqdır. Belə deyirdi Ulu Öndər Heydər Əliyev. Uşaqlara yaxşı baxmaq hər bir valideynin borcudur. Bununla yanaşı doğru pediatr seçmək çox önəmlidir. Bugün uşaqlar arasında yayılan bronxial asma, inək südü allergiyası xəstəlikləri geniş yayılıb. Bu xəstəliklərə diqqət çəkmək məqsədi ilə Azərbaycan-Türkiyə pediatrları bir araya gəlib. Milli pediatri olaraq Azərbaycanı hər zaman dəstəkləmişizdir. Bundan əvvəlki başqanları Nesib bəy vardı. Onlarla da çox yaxın irtibas ilişkimiz var. Toplantılar birlikdə yapıyoruz. Pediatrinin gelişməsi üçün Türkiyədə çalışdığımız qədər Azərbaycanda da pediatrinin gelişimi, çocuk bakımının daha iyileşmesi, ileriye, en ileriye diyoruz bizim yönetim doğru amacının söylediği gibi. Biz de hem sizleri destekleyerek hem de üniversitelerde eğitim vererek pediatri eğitimine destek vermeye çalışıyoruz. Konferansın sədri kimi çok büyük gurur hissi geçirdiğim tədbirimizde Türkiye'den 20'den artık hoca iştirak ediyor. Eləcə də qardaş Qazaxıstandan və Özbəkistandan da alimlərimiz bu tədbirə qatılmışlar və onu da qeyd edim ki, çox qürurlu bir məqamı da qeyd eləmək istəyirəm ki, bizim Almaniyada olan soydaşımız da məhz bu tədbirə görə Almaniyadan gəlib öz elmi tədqiqatlarını və bir həkim kimi bu xəstə adları çəkilən, yəni pediatriyanın ən aktual xəstəlikləri haqqında öz təcrübəsini, Almaniya təcrübəsini bizim həkimlə Bugün bu toplantıyı yapmamızdaki amaç ülkemizdeki eğitim görmüş hocalarımızın Azerbaycan'da günlük pratikte karşılaştıkları sorunları çözmeleri için onlara yardımcı olmak. Bu noktada bizi davet ettikleri için Azerbaycan'daki sağlık yetkililerine çok teşekkür ediyoruz. Bu vesileyle bu toplantıların daha da ileride çoğalacağını, ikincisinin, üçüncüsünün, dördüncüsünün olacağını düşünüyoruz. Dünyada gördüğümüz evrensel alerjik hastalıklara veya diğer hastalıklara nasıl yaklaşılacağını, evrensel açıdan nasıl beraberce doğru bir şekilde yaklaşılacağını beraber öğrenelim, beraber paylaşalım. Biz öğrendiklerimizi sizle paylaşalım, sizden bir şeyler öğrenelim ve doğruyu, evrenseli, bilimin en üst noktasını beraberce bulalım. Программа насыщенная, видно, что будут освещены актуальные вопросы касательно педиатрии,
касательно аллергологии, именно детской аллергологии. Я думаю, сегодня врачи, кто собрался, они получат большое количество знаний и уйдут с огромным багажом. А также мы сегодня в наших докладах именно казахстанских профессоров поделимся нашим личным опытом. Желаю успехов и удачи педиатрам Азербайджана. Конференция ilmi программында педиатрларын müasir проблемлерін müzakirəsinə həsr olmuş 7 müzakirəli panel keçirildi. Yerli mütəxəssislərlə yanaşı Türkiyə, Almanya, Orta Asiya, Türk dövlətlərini təmsil edən məşhur elm adamları bu panellərdə çıxış etdilər. İştirakçılar öz təcrübələrini bölüşdülər. Bugün də burada iki devlet, iki dernek olarak bir hem bir anma günü, çünkü Sayın Haydar Aliyev'in Cumhurbaşkanı 100. doğum yılı, hem de Türkiye'nin kurucusu Ulu Önder Mustafa Kemal Atatürk'ün kurduğu Cumhuriyet'in 100. yılı. O nedenle bir toplantı yapıyoruz. Bunun anlamı çok büyük. Bu çok büyük anlam, iki devletin birbiriyle eş olduğunu, birlikte davrandıklarını, bu iki büyük devlet adamının oluşturduğu dostlukların temelinin önceki yıllarda atıldığını ve şimdi devam ettiğini görüyoruz. Bu konferansta Türkiye'den gelen arkadaşlarımızla birlikte çocuk alerji konusunda nelerin yapıldığını, dünya gündeminde nelerin olduğunu, güncel konuları tartışacağız. Ve fikir alışverişiyle hastalara, hem Azerbaycan'da hem Türkiye'deki hastalara daha iyi tedavi verilmesi konusunda, daha iyi tanı almaları konusunda bilgilerimizi arttıracağız. Buraya Çocuk Alerji Astım Akademisi Derneği olarak geldik. Azerbaycan'da Türk ve Azerbaycan Pediatri Günlerini düzenledik. İki devletin tek millet olduğunun bilimde de tekrar göstermek istedik. Burada meslektaşlarımızla beraber olmak bizi çok mutlu etti. Ümit ederim bugünkü ve yarınki devam eden sempozyumumuz bütün Azerbaycanlı meslektaşlarımıza faydalı olur. Hepimiz burada olmaktan çok mutluyuz. Çok memnunum ki Azerbaycan'da bu çevreli tedbir geçirilir. Azerbaycan'ın hekimlerinin iştirakiyle, hemçinin Türkiye'nin Alergologiya ve İmmunologiya Derneği'nin desteğiyle bu ilk tedbirdi. Sağ olsunlar teşkilatçılar. Bizi dəvət ediblər, təcrübəmizi paylaşmaq üçün böyük bir imkandır, böyük bir şansdır. Bu həmçinin böyük bir əlamətlər, hadisələrlə əlaqədardır. Mən bu tədbiri %100 adlandırıram. Həm mərhum Heydər Əliyevin 100 illiyinin şərəfinə, həm Türkiyə Cümhuriyyətinin 100 illiyinin şərəfinə təşkil olmuş bir tədbirdir. Ümid edirəm ki, həm Azərbaycandan, həm Türkiyədən, həm də digər ölkələrdən bizdə Qazaxıstandan və Özbəkistandan qatılan iştirakçılarımız var. Bu tədbirdən maksimum faydalanacaqlar və konferans ayının 3-5-i çox uğurla keçəcək və bu davamlı olacaqdır. Qeyd edək ki, zəngin elmi proqram Azərbaycanlı uşaq həkimlərinin elmi praktiki bacarıqlarının artırılmasına öz töhfəsini verəcəkdir. Konferans yerli və xarici mütəxəssislərin elmi müzakirələri ilə davam etdi. Fərid Yusif, Bəxtiyar Nəsirov, STV Xəbər. Demək olar ki, hər bir qadın ömrünün, həyatının müəyyən bir dövründə ginekoloji problemlərdən əziyyət çəkir. Buna görə də bir qadın üçün ginekoloji müayinə çox vacibdir. Bununla yanaşı, şəxsin həm də müəyyən qədər məlumatlı olmasında fayda vardır. Mütəxəssislərin sözlərinə görə, qızları olan analar qız uşaqları ilə mütəmadi olaraq söhbətlər aparmalı, onları özlərini qorumağın yollarını öyrətməlidirlər. Bu isə qadının dünyaya uşaq gətirmə qabiliyyətinə, hətta həyat keyfiyyətinə təsir göstərir. Bəs qadınların narahatlığına səbəb olan ümumi ginekoloji problemlər hansılardır? Diqqət ekrana. Uşaqlıq və uşaqlıq yolunun sallanması, uşaqlıq yolu və uşaqlığın birləşdirici aparatının pozulması deməkdir. Uşaqlığın sallanması uşaqlığın özünün uşaqlıq yolundan yerini dəyişməsidir. Ağır dərəcəli sallanmalarda hətta cinsiyyət orqanından xaricə çıxması ilə müşahidə olunur. Uşaqlıq sallanması adətən bir neçə doğum etmiş qadınlarda rast gəlinən bir haldır. Bununla yanaşı, iri çəkili uşaq dünyaya gətirmək, anadan gəlmə travmalar, artıq çəki, piylənmə, xroniki qəbizlik, öskürək və ya daim ağır qaldırma da uşaqlığın sallanması üçün risk faktorlarındandır. Uşaqlıq sallanması ümumiyyətlə qadınları narahat edən bir digər səbəblərdən biridir. Yəni statistikaya görə ümumiyyətlə əməliyyat olunan hər qadınlardan
hani əməliyyata alınma səbəbləri arasında 3-cü yerdə durur. Uşaqlıq sallanması dediyimiz, ümumiyyətlə daxili cinsiyyət orqanlarının sallanmasıdır. Bu zaman qadınların əsas qadınlara narahat edən şikayətlər nə olur? Qadınlarda müxtəlif istər duş alarkən olsun, istər müxtəlif işləmlər sırasında xəstələrimiz ələ gələn bir kitlə və yaxud da ki, idrar kaçırma şikayəti və s. kimi şikayətlərlə məruz qalır və həkimə müraciət etdiklərində əsas olaraq bu şikayətlər olur. Xəstəlik tədricən inkişaf edir. Əlamətlər yavaş-yavaş irəlilədikcə xəstəni narahat etməyə başlayır. Uşaqlıq boynu və yolunun sallanması cinsiyyət sistemi üzvlərini və ətrafdakı orqanların funksiyasını pozur. Bəzi hallarda isə əlilliyə qədər gətirib çıxarır. Xəstəliyə diaqnoz qoymaq üçün ginekoloji baxış kifayət edir. Müalicə isə yalnız cərrahi yolladı. Və bunu ilk xəstəmizi görən ginekoloq bunu asanlıqla müayinə masasında xəstəmizi müayinə edərkən bunu təsbit edə bilir, diaqnozu qoya bilir və bunun müalicəsində də bunun da təbii ki dərəcələri vardır. Neçənci dərəcə uşaq sallanması deyirik buna. Əgər erkən dövrlər dediyimiz birinci, ikinci dövrlərdədirsə, bu zaman biz ilk olaraq əməliyyata yönəlməyib də geçici müalicə metodları dediyimiz vasitələrdən istifadə. Buraya idman növləri, egzersizlər deyirik və ya müxtəlif geçici bir müalicə yöntəmləri ilə bunu aradan qaldıra bilərik. Amma əgər ileri dönəmdirsə, məsələn 3-4 dönəmlərdə artıq bunun yeganə müalicə metodu olaraq əməliyyat gəlir və bu zaman hani qadının daxili cinsiyyət orqanlarının alınması bunun yeganə çıxış yolu olur. Tədqiqatlara əsasən cərrahi müalicə tələb edən sallanma riski 11% təşkil edir. Bu isə o deməkdir ki, hər 10 qadında ən azı biri bütün ömrü boyu bu xəstəliklə əlaqədar cərrahi əməliyyat keçirir. Əməliyyat keçirmiş qadınların 3-də 1-ində sallanmanın təkrar yaşanması baş verir. Qeyd edək ki, qadın nə qədər yaşlıdırsa, bu xəstəliyin əmələ gəlməsi ehtimalı da bir o qədər çoxdur. Bu xəstəlik ginekoloji patologiyaların 3-də 1-ini təşkil edir. Təəssüf olsun ki, ölkəmizdə qadınların əksəriyyəti menopauzada uzun müddət ginekoloqa müraciət etmir və bu problemin ötəsindən özləri gəlməyə çalışırlar. Baxmayaraq ki, onların hər ikisindən birində bu patologiya var. Bundan əlavə qeyd etmək lazımdır ki, xəstəliyin cərrahi müalicəsi ən çox icra olunan ginekoloji əməliyyatlardandır. Şahnur Qasımova, Zaur Əliyev, STV Xəbər. Gözəllik, gözəllik, yenə də gözəllik. Araşdırmalar göstərir ki, xanımlar gözəllik üçün xərclədikləri illik məbləği, qidalanmalarına xərclədikləri puldan daha çox xərcləyirlər. Əlbəttə, hər həftə gözəllik salonlarında, gözəllik mərkəzlərində kosmetik vasitələr günümüzdə kifayət qədər də bahalıdır. Bütün bunlar isə xanımlar filankəsin xanımından daha gözəl görünmək üçün eləyir. Əlqərəz, filankəsin xanımından geri qalmamaq üçün edilən bu dolğu prosedurları səhhətimizə bir sıra problemlərə gətirib çıxarır. Ona görə də həyatda nə eləyirsinizsə elə özünüz üçün eləyin. Axı, siz hər kəsdən və hər şeydən daha dəyərlisiniz. Yaşlama təbii bir proses olaraq özünü bütün insan orqanizmində, lakin ən çox üz nahiyəsində müxtəlif amillərlə birlikdə göstərir. Yaşlama təsiri ilə üz əzəllərinin fasiləsiz işləməsi, ətraf mühit faktorlarının təsiri, siqaret, alkoqol kimi amillər nəticəsində dəridə və dərialtı pi qatında hialuron turşusunun istehsalı azalır. Dəridə kollagen lifləri kimi bəzi struktur elementlər azaldıqca sallanma və qırışlar görünməyə başlayır. Bu zaman qocalmadan qorxan insanlar dərhal çarəni dolğu və gellərdə axtarır. Etdikləri prosedurların uzun müddət effektivliyini istəyən insanlar çox vaxt süni gellərə üz tuturlar ki, bu da təbii ki, ağır fəsadlara yol açır. Gel istifadə edərkən, gel vurdurarkən mütləq nəzarət edilməsi gələcək şeylərdən biri, bir, bunu edən şəxsin bunu etməsi üçün, bu işi icra etməsi üçün sertifikatının diplomun olmaması. Çünki bu işi bilən adamlar tərəfindən olmalıdır. İkincisi, təbii mi, süni mi gel istifadə olunacaq? Mütləq şəkildə təbii yerlərə üstünlük verilməlidir və ən önəmlisi də olunan yerin sanitariya vəziyyətinin nə yerdə olduğunu mütləq nəzarət olmalıdır. Bir də bəzən də çox təəssüflər olsun ki, bir nüans var ki, biz hər hansısa bir həkim nəzarət olmadan olmalıdır. Deyəlim, hər hansısa bir adamın bir xronik xəstəliyi var, şəkəri var, təzyiqi var və ya da autoimmun bir xəstəliyi var. Bu zaman öz müalicə həkiminə danışmadan, məsləhət görülmədən onların olması doğru bir şey deyil.
Həkimin sözlərinə görə sünni gellərdən istifadə bir çox xəstəliklərin yaranmasına səbəb olur. Həkim onu da qeyd edir ki, bu kimi vasitələrdən istifadə edən zaman həmin gellərin həm təbii olmasına, həm də prosedurun mütəxəssislər tərəfindən aparılmasına diqqət etmək lazımdır. Burada bir nüans var ki, bəzən dediyim təbii gellərin üstünə olan ibarətdir ki, o insan orqanizmına daha yaxın olduğuna görə bədən tərəfindən orada ciddi şəkildə hər hansı bir reaksiya verilməyə bilir. Amma suni gellər zaman isə bədənə bir yad maddə yer edildiyi üçün bu zaman bədən onu yad maddə olaraq qəbul edib ona qarşı reaksiya göstərər. Və bu reaksiya nəticəsində də çox təəssüflər olsun ki, bəzən ciddi şəkildə allergik reaksiya var, yerli infeksiya var və yaxud da o yerli infeksiyanın tamamen bədənə yayılması hətta bəzində ölümə qədər gətirib çıxarda biləcək vəziyyətlər yaranır. Qeyd edək ki, qalıcı, yəni süni dolğular tətbiq edildikdən sonra cərrahi prosedurlarla çıxarılmalıdır. Bu yerdə dahi Nizaminin məşhur deyimi yada düşür. Bir inci saflığı olsa da suda, çox içiləndə dərd verir o da. Yəqin ki, dövrümüzdə yaşasaydı məşhur misalını belə deyərdi. İncə bir gözəllik olsa da silikonda, keyfiyyətsiz olanda dərd verir o da. Ya da ki, 7 gözəlliyi 7 silikonlu deyə adlandırardı. Fərid Yusif, STV Xəbər. Gözəlliyinizi qorumaq üçün ən yaxşısı, ən gözəl vasitə gözəl istirahət etməkdir. İstirahət edin həftə sonudur və bizi izləməyi unutmayın. Sabah yenə eyni saatdə, eyni məkanda sizə axşamınız xeyir demək ümidi ilə ayrılıram. Görüşənədək.